təxmini isə axırdan 8-cidir. Burada olacaq bizim üçün sinifdə, daha doğrusu deyir ki, Araz, Murad, Cəlal, xallar boyu qalibdən uzun, təxminədən isə qısadır. Baxın, onda qalibdən uzundur, təxminədən isə qısadır. Onda burada bizim üçün nə soruşulacaq? Maksimum soruşulacaq, dəyərli yoldaşlar. Onda maksimum bizim üçün nə olacaq? Yani maksimum üçün demişdik ki, əvvəl üstə gəlinsin son plus aralıq. Elə dədə baba qaydası aralıq. Bu olacaq bizim üçün nədir? 7 üstə gəlinsin 8, üstə gəlinsin arasında 1, 2, 3, 4 nəfər var. Özünüz də görürsünüz. Üstünə 4 gələcək, eləyəcək bizim üçün 19. Ümid edirəm, başa düşmüş oldunuz. Deməli, doğru cavabımız B variantı. Deyə bilərsən, ay müəllim, niyə minimum olmadı? Ən azı özün bir məntiqlə baxcana, birinci o qalibdən uzun təminədən qısa olması, elə o maksimum olması deməkdir. Digər versiyada minimum düsturu nə idi? Əvvəl üstə gəlinsin son, çıxılsın aralıq, çıxılsın 2 idi. Düzdür, yadıva düşdü mü? Ay sağ ol. Bunu 7 plus 8 çıxılsın arasında 4, çıxılsın 2 olsa 15-dən 6, 9 elə axı cavab. Bəs nə oldu? Olmadı ki. 9 cavabı heç yoxdur orada, başa düşdü mü? Ay müəllim, sən bizə bunu keçməmsən, düz deyirsən, keçmədiyim qruplar var. İnşallah ki, bunu belə deyək ki, əcdaha kimi sizlər üçün keçmiş olacağım. Oldu mu? Oldu müəllim. Bəli. Deməli, doğru cavabımız 19 cavab olacaq bizim üçün. B variantı. Keçid alalım 17-ci suala. 17-ci sualda qeyd olunur ki, AB ədədi həm 4-ə, həm də 5-ə bölünür. Bizə elə qeyd edib ki, A çıxılsın B-miz 8-dir. İndi 4-ə də 5-ə də bölünürsə, bu ədəd 20-yə bölünür. Olmaz ki, A-nın yerinə 8, B-nin yerinə 0 deyim. Yəni, bu ədədi mən 80 götürürüm. 80 özü axı, həqiqətən də 4-ə də bölünür, 5-ə də bölünür. Düzdür, ya yox? Bəli. Deməli, A-mız bizim nədir? A-mız bizim 8-dir. Doğru cavabımız A variantı. Maraqlı sual idi, ümid edirəm. Siz bir sualda başa düşdünüz. 18-ci suala baxıram. 18-ci sualda nə qeyd edirəm? Deməli, baxıram ki, 18-ci sualda Elçin, Məhəmməd və İbrahim birlikdə velosiped almaq istəyir. Yazıram Elçin, Məhəmməd, yazıram Məhəmməd. Düzdür, yayıq. Bir də yazıram İbrahim. İbrahim. Deməli, nə eləmək istəyirəm? Velosiped almaq istəyirlər. Elçinin 9 manat pulu var. Elçinin deməli, nə qədər pulu var? 9 manat pulu var. Məhəmmədin pulu Elçinin pulu ilə İbrahimin pulunun 3-dən 1-nə bərabərdir. Məhəmmədin pulu, deməli, baxın, Məhəmmədin pulu Elçinin pulu ilə İbrahimin pulunun 3-dən 1-nə, yəni 9 plus x-ın nədir? 3-dən 1-nə bərabərdir. İbrahimin pulu isə, yəni x bərabərdir. İndi bax, ən axırıncıya görə mən tənlik qururam. İbrahimin pulu isə, yəni x bərabərdir, Elçin ilə Məhəmmədin pullarının cəminə bərabərdir. Yəni 9 ilə 9 plus x-ın 3-dən 1-nin, deməli, cəminə bərabərdir. Gördünüz, yəqin ki, başa düşdünüz bunu necə yazdım. Bir daha deyirəm, əgər beyninizdə fikriniz qarışdısa, diqqətən mənim dediklərimi dinləyin, başa düşmüş olacaqsınız. Deyirəm ki, Elçinin 9 manat pulu var. Məhəmmədin 9 plus x vurusun 3-dən 1. Yəni, çünki bizə deyirdi ki, Məhəmmədin pulu Elçin ilə İbrahimin pulunun 3-dən 1-nə, 9 ilə x-ın cəminin 3-dən 1-nə bərabərdir. Deyir ki, İbrahimin pulundakı, mən x qəbul eləmişdim. İndi mənə ən axırda deyir, İbrahimin pulu Elçin ilə Məhəmmədin pulları cəminə bərabərdir. Deməli, x bərabərdir, 9 üstə gəlinsin, buranı vurub açıram. Olacaq 9-u 3-dən 1-ə vuranda eləyəcək bizim üçün 3. Bu da eləyəcək bizim üçün 3-dən 1 x. Düzdür, ya yox? Bəli. Bura olacaq x üstə gəlinsin 12, üzr istəyirəm, x bərabərdir, 12 üstə gəlinsin 3-dən 1 x yazıram. Deməli, buranı hər tərəfini, müəllim, mən məxrəcdən qorxuram, hər tərəfini 3-ə vuracam. Olacaq buranı da 3-ə vururam, buranı da 3-ə vururam, buranı da 3-ə vururam. Bu da eləyəcək bizim üçün 3x bərabərdir 36, üstə gəlinsin x. 3x burada, x-i keçirdim bu tərəfə 36, 2x bərabərdir 36, x bərabərdir 18 olmuş olacaq. X-imiz bizim 18-dir, gətirib burada yerinə qoyaq. Deməli, 18-i gətirib yerinə qoysam, bura olacaq mənim üçün 18, burada 18-i qoysam olacaq 27 vurulsun 3-dən 1, olacaq bizim üçün 9. Deməli, belə çıxır ki, ümumi bunlar 3-ü birlikdə velosiped almaq istəyirdilər. Velosipedin qiyməti olacaq neçəyə? Velo qiyməti olacaq 9 üstə gəlinsin, 9 üstə gəlinsin 18, bu da eləyəcək bizim üçün 36 eləmiş olacaq.
Velosiped neçəyədir? 36. Cavab olacaq bizim üçün C variantı. Çox maraqlı sual idi. Oy müəllim, qəliz sual idi. Qəliz falan deyildi. Lap əla da sual idi. Diqqətli olub izləmək lazımdır. Yəni biz halviyə öyrəşməməliyik. Başa düşdünüzmü? Bəli müəllim, oldu, başa düşdük. Keçirik 19-cu sual. Çox maraqlı bir suallardan ibarətdir. Deməli, mən deyirəm ki, burada bir dənə riyaziyyat kitabı var, bir dənə fizika, bir dənə kimya, bir dənə biologiya. Niyə? Çünki bax bu kitablardan, bax gör nə deyir. Deyir bu kitabların üçündən başqa qalanı riyaziyyatdır. Həqiqətən də bax, üçündən başqa, üç dənəsindən başqa riyaziyyatdır. Başa düşdünmü nə deyirəm? Mən demişdim ki, bir dənə riyaziyyat var, bir dənə fizika, bir dənə kimya, bir dənə biologiya. Deməli, baxıram ki, həqiqətən də deyir ki, üçündən başqa qalanı fizikadır. Baxın, üçündən başqası yerdə qalanı bir deməli nədir? Üçün çıxsam, yəni riyaziyyat, fizika, biologiya çıxsam, fizikadır yerdə qalan. Üçündən başqa qalanı kimyadır. Üçündən başqa qalanı da həqiqətən biologiyadır. Deməli, cəmi cümlətan neçə dənə kitab var? 4 dənə kitab var. Çox sadə bir sualdır. Cavab olacaq bizim üçün A variantı. Başa düşdünüzmü nə deyirəm? Hətta bu tipdə olan, bu tipdə MHŞM-də sual var. Belə deyək ki, qarışıq məsələlərdə yəqin ki, işləyəndə görmüsünüz. Belə deyək ki, dəvə məsələləri, belə deyək ki, iki dəvə qabaqda, bir dəvə arxada, bir dəvə qabaqda, iki dəvə arxada, bir dəvə iki dəvənin ortasında. Yəni, üç dəvə olurdu. Yəni, bu tipdə sualdır. Çox maraqlı sualdır 19-cu sual. Cavab olur A, cəmi 4 dənə rəfdə kitabı var. Bir dənə riyaziyyat, bir dənə fizika, bir dənə kimya, bir dənə biologiya. 20-ci sual da çətin sual deyil. Bizə deyir ki, A, B, C ardıcıl tək ədədlərdir. Demişdim ki, ardıcıl tək ədədlərin bu nə idi? Kim deyər mənə? Ədədi ortası deyil ki bu. Yəni, ədədi orta zaman toplayıb 3-ə bölmürsən. Ardıcıl ədədlərdə ədədi orta nə demişdim? Ortadakı ədəd olur. Yəni, cavab B-dir bizim üçün. B var mı? Bəli, cavab olacaq Y variantı. Bu qədər sadə, bu qədər bəsit. Ay, müəllim, mən başa düşmədim. Ardıcıl tək ədədləri belə də yaza bilərsən. 2M plus 1. O biri yazarsan 2M plus. Çünki bizə deyir A böyüdür, B böyüdür, C. Düzdür, yayıq. A, sağ ol. Sadəcə A kiçikdir, B kiçikdir, C. Üzr istəyirəm. Deməli 2M plus 1, 2M plus 3. Buraya yazıram 2M plus 5. Düzdür. Bizə qeyd olunur ki A üstü gəlinsin, B üstü gəlinsin, C. Bölünsün 3. Düzdür, yayıq. A, sağ ol. Mən buraya yazıram 2M plus 1. Üstü gəlinsin 2M plus 3. Üstü gəlinsin 2M plus 5. Deməli, bölünsün, nə yazıram? 3. Bu da bərabərdir. Olacaq bizim üçün 6N plus. Nədir? Olacaq bizim üçün 9. Bölünsün, 3. Bu da eləyəcək bizim üçün 2N. Bax, ayrı-ayrıqda bölürəm. Bax, ayrı-ayrıqda 6N-i 3-ə bölürəm. Eləcək 2N. 9-u 3-ə bölürəm, eləyir 3. 2N plus 3 aldım. Həmin o 2N plus bizim 3 nəyi bildirirdi? B-ni bildirirdi. Yəni, cavab olur Y variantı. Bu bizim A-mızı, bu bizim C-mizi bildirirdi. Bizim cavabımız elə budur. Ümid edirəm, başa düşmüş oldunuz. Və yaxud bir daha deyirəm ki, 3 ardıcıl tək ədədlərin ədədi ortası, elə bu ədədi ortası da topla sayına böl 3-ə. Ədədi ortası onun ortasındakı ədəddir. Həmişə indi cavab B olacaq. Yəni belə də demişdim. Orada da yəni belə şifahiyyətcəsinə eləyib cavabı Y almaq olardı. Artıq bütün sualları biz həll eləmiş olduq. Sınav 35-in izahına baxdıq. Məncə maraqlı idi. Maraqlı suallardan ibarətdir. Yəni belə deyək ki, ola bilər 40 dəqiqə keçib buradan, amma mən sizə bunu ətraflı izah elədim. Ümid edirəm ki, ətraflı izah zamanı, belə deyək ki, əlbət ki, mən özüm eləsəm bunu lap tez eləyərəm. Belə deyək ki, 10 dəqiqədən də tez müddətdə eləyərəm bunu, məlum məsələdir. Amma siz başa düşəsiniz, lap ətraflı izah verdim ki, bu tipdə olan digər suallar düşəndə öhdəsindən gələ biləsiniz. Belə deyək ki, əgər inşallah kömək eləmiş oldumsa, nə xoş bizə. Ümid varam ki, maraqlı suallar idi. Artıq burada müəllim yoldaşlar qeyd edir. 20 düz, 19 düz və s. və ilə axır. İnşallah qəbulda bu, belə deyək ki, şübhəsiz ki, 20 olacaq. Dayı artıq, belə deyək ki, 19, nə bilim, 20 arasında oynamayıb, konkret 20 olacaq. İnşallah buna mən inanıram. Siz də inanın, 100% belə olacaq. Belə deyək ki, təşəkkür edirəm hər birinizə izlədiyiniz üçün. İnşallah növbəti sınaqlarda görüşənə qədər sağ olun, salamat qalın. İzlədiyiniz üçün hər birinizə minnətdaram.